faşizm üzərində qələbədən artıq 70 il ötür. Bu münasibətlə Tovuz rayonunun aşağı Quşçu kəndində 2-ci Dünya müharibəsi zamanı həlak olan soydaşlarımızın xatirəsinə abidə kompleksi ucaldılıb. Malazen, Nuresiz günün dəmir qırandı, qarızın qırandı, Malazen, adı verilə Malazen, niyə? Orada bizim torpaq. Geçən Türk'ün, büyük geçən. Uru nemsen azad elədi, gülə qapıdan dəydi. Yox, gülə qapıdan dəydi, buradan çıxdı. Mərkəzi Bugün Tovuz rayonunun aşağı Quşçu kəndində 1941-45-ci ildə həlak olmuş, itkin düşmüş və iştirak etmiş şəxslərin abidə kompleksi yaradılıb ki, həmin şəxslərin adı, siyahısı burada qeyd edildi. 97 yaşlı Şəmşəd Əzimov üzərindən 70 il ötməsinə baxmayaraq hələ də müharibənin ağrılı acılı günlərini xatırlayır. Şəmşəd baba qələbəni sevinclə qeyd etsə də, savaşın qanlı qadalı yollarında itirdiyi döyüş yoldaşlarını xatırladıqca həm də kövrəlir. Vuruşmuşuq, dalaşmışıq, qalib gəlmişik. Bu qələbə münasibətilə bütün Azərbaycan xalqını təbrik edirəm. Kəndimin vətənini təbrik edirəm, kəndimin həyatını təbrik edirəm. Gələcək qələbə arzulayıram. Mən birinci olmuşam Qırımda. Oradan asfalt eləyəndən sonra yatmışam bir zadda Salingradda. Bir ay. Oradan gelmişim Tiflis'e. Tiflis'ten gönderilen bayanı okuduktan hazır evler. Oradan geçmişim Malazemli. Rezef Malazemlisi'ne. Orada da Zıvanem Sersas Rezilendi. Orada verilir Zıvanem Lasile ihtilen. Bronta Lasile'ye Zıvanem salmışım. Orada da vuruşmuşum. 43'e doğru yaralanıp gelmişim. O da burada Sovyet Ekmeti'nde yaşıyorum. Ben de öz Respublikamızda, öz Respublikamızın vətəndə yaşıyorum. Sakinlər də kənddə ucadılan abidə kompleksinin gənc nəslin vətənpərvər ruhda böyüməsində böyük rol oynadığını bildiriblər. İndi bu lövhədə 398 nəfərin adı yazılıb, amma əslində onlar daha çox olublar. Onlardan gedib qayıtmayanlar da olub, gedib qayıdanları da olubdur. Amma fakt ki, bunların əksəriyyəti indi bu dünyasını dəyişiblər, o dünyadadırlar. Amma onların əməlləri, onların gördükləri işlər bugün gənc nəslə yadigardır, gənc nəsil onların əməllərini yaşayır, onları həmişə xatırlayır, yad edir. Keçmiş Sovetlər ölkəsi tərkibində Azərbaycan xalqının da qəhrəmanlıqlarını qeyd eləmək bu yerdə yerinə düşərdi ki, və bugün də biz həmin qələbənin 70 illiyini qeyd edirik. Və bu münasibətlə bütün Azərbaycan xalqını, eləcə də o döyüşlərdə iştirak edib, bugün də yaşayan veteranlarımızı səmimi qəlbdən təbrik edirəm, onlara uzun ömür, can sağlığı arz edirəm. Cərəf Batçının tövsiyəsindən eləmişik. 2008-ci şəhid abidə kompleksi yaratmışıq. Ondan sonra yenə Cərəf Batçının tövsiyəsindən 45 abidə kompleksi yaratmışıq. Cəbir Məmmədov, Kamran Əskiparalı, Rüfət Dağıyev, Səstəvi, Tovuz.